26 noyabr dünyada Black Friday şəklində qeyd olunur. Bugün Amerika Birleşmiş Ştatlarında noyabr ayının 4-cü cümə axşamı günü qeyd olunan Şükran günündən sonraki cümə gününə verilən qeyri-rəsmi addır və bugünə müxtəlif ölkələrdə fərqli yanaşmalar var. Hətta White Friday şəklində də qeyd olunur. Ölkəmizdə isə Black Friday ilə yanaşı Happy Friday şəklində də qeyd olunur. Bir çox məhsullar da var. Qış paltarlarında, məsələn, qızım üçün palto aldıq 30%. Qiyməti artıq olanda 30% bir o qədər fərq eləyir də. Yəni, bundan razı qaldıq. Qiymətlər də münasibdir. Yəni, endirimlər falan mağazalarda çox yaxşıdır. Al-azda mənim alış-veriş elədiyim mağazada 30% endirim var idi. Yəni, çox gözəldir, ürək açan idi. Yəni, ürəyimcə idi. Bugün ölkəmizdə də bir çox mağazalarda endirimlər təqdim edilir. Kampaniyada qeym mağazaları ilə yanaşı, elektronika, telefon və aksesuar, parfümeriya mağazaları, gözəllik salonu, eləncə məkanları, həmçinin kafe və restoranlar da iştirak edir. Endirim faizləri isə 20-80% arasında dəyişir. Cümə günü bizim üçün müqəddəs olduğuna görə düşünürəm müştərilərimizin də, bizim ictimaiyyətin də ürəyincədir ki, bugün məhz Happy Friday adlansın, xoşbəxt cümə. Əlbəttə ki, bu alış-veriş həvəskarları üçün xoşbəxt bir gündür. Mağazalar çox gözəl endirimlər təklif edirlər və bu da əla qiymətə, yüksək keyfiyyətli məhsulları, həm də yeni kolleksiyadan olan məhsulları əldə etməyə imkan verir. Bizim alış-veriş mərkəzində həm geyim mağazalarında, həm elektronika mağazalarında, hətta kitab mağazasında, restoranlarda, kafelərdə, əyləncə məkanlarında bu günlə bağlı aksiyalar var, kampaniyalar var, endirimlər var. Və düşünürəm ki, alış-veriş həvəskarları, gözəl gün keçirmək, istirahat etmək istəyən insanlar üçün bu əla bir fürsətdir. Əksər mağazalarda endirimlər 3 gün davam edəcək. Bir çox mağazalarda endirimlərlə yanaşı faizsiz kreditlər də təklif olunur. Black Friday endirimlər məişət texnikası 70%-ə qədərdir. Əlavə 20% xüsusi seçilmiş məhsullara, telefonlara, bəzi modellərə uyğun olaraq endirimlər 30%, 20%, 10%. Məsəl üçün elə smart saatları var ki, qiyməti 749 manatdan 583 manata düşüb. Yenə tam realdır, bəli. Planşetlər, saatlar, telefonlar, aksesuar, məişət texnikası hamısı tam real endirimdir. Hal-hazırda mağazamızda 30 plus 20% endirim var. Mağazamızda endirimlər artıq, baxın, nümunə olaraq biz sizə göstərək. Məsələn, bu poliverimizin qiyməti hal-hazırda 119 manatdır, 30% endirimlə 83 manat və əlavə Black Friday ilə bağlı 20% əlavə endirim olunur. Bugün dünyanın əksər brend mağazaları böyük, hiss olunacaq dərəcədə endirimlərə, hətta 80% güzəşlərə geçsə də, ölkəmizdə bu daha çox 30% endirimlərdə hiss edilir. Mütəxəssislər bildirir ki, ölkəmizdə yüksək faizli endirimlərin hiss olunmaması məşhur brend mağazalarının birbaşa nümayəndəliklərinin olmaması ilə bağlıdır. Endirimlər mağaza sahiblərinin qərarına görə dəyişir. Black Friday onlayn alış-verişə də marağı artırıb, belə ki, burada əfsanə günlər böyük endirim fürsətləri kimi endirim kampaniyalar təklif olunur. Bu da insanların onlayn alış-verişə olan marağını daha da artırıb. Bir sözlə, bugün alış-veriş həvəskarları üçün bir bayrama çevrilib. Endirim sevdası ilə mağazalar üst tutanların sayı da artıb. Hətta bir çox mağazalar iş saatlarını bugünə özəl olaraq artırıblar.